Çimərlik yayın əvəz edilməzləri sırasındadır. Dincəldiyiniz müddətdə orada çalışanları düşündünüzmü heç? Xüsusilə təhlükəsizliyimizi qoruyan insanların gündəlik fəaliyyəti həm maraqlıdır, həm də məsuliyyətli. Gün ərzində dəniz sularında 10-18 nəfər insan batır ki, Fövqəladə Hallar Nazirliyinin dövlət sularına xilas etmə əməkdaşlarının səyi nəticəsində bu insanlar xilas olunur. Fövqəladə Hallar Nazirliyinin dövlət sularda xilas etmə xidmətinin işi hər gün səhər saat 9:00-dan başlayır. Növbələşən əməkdaşlar arasında təhvil təslim işləri aparılır. Qrup rəisləri, məntəqə rəisləri tərəfindən xilas edilər təlimatlandırılır, onlar arasında iş bölgüsü aparılır, təyin olmuş postlara göndərilir. Sahil boyu ərazilərdə maarifləndirici, xəbərdarici lövhələr qoyulur. Üzmə sərhədlərinə baxış keçirilir. Çox çətin və məsuliyyətli iş görürlər. Bu işdə insanlardan kömək deyil, sadəcə qaydalara əməl etmələrini istəyirlər. Suda xilas edilən tələblərini uysunlar, təlimatlı şarları keçməsinlər qabağa, spirtli içkilərdən istifadə etməsinlər, az yaşlı uşaqlardan ehtiyatlı olsunlar. Xilas etmə xidmətinin əməkdaşları vətəndaşların daha çox təlimat şarlarına diqqət yetirmələrini istəyir. Çünki boğulma hadisələri əksər hallarda bu şarlardan uzaqda baş verir. İnsanları çox istirahətə gələn zaman dənizdə çimərkən gördüyünüz bu sarı hava şarlarını keçir ki, bu da həmin şəxslərin boğulmasına səbəb olur. Təlimat şarlarının hüdudlarını aşdıqda xilas etmə xidmətinin əməkdaşları dərhal həmin yerdə peyda olur. Yaxınlaşır lotka ilə ilk xəbərdarımız edirik ki, zəhmət olmasa şarlardan biraz dalda üzsünlər ki, onlar həyatı üçün çox risklidir. Dənizdə boğulma hadisəsi baş verdikdə boğulan şəxs dərhal sahilə çıxarılır. Təcili tibbi yardım hələ özünü yetirməyibsə, onu ilk yardımı məhz xilas edilmə xidmətinin əməkdaşları göstərir. Nəfəs borusunda, qarın boşluğunda olan su xaric olunur. Təbii ki, təcili tibbi yardım gələnə qədər ona ürəyin masajı aparılır, süni nəfəs verilir və dərhal təcili tibbi yardıma təhvil verilir. Növbəti prosesləri isə təcili yardım briqadası həyata keçirir. Həkimlər hər an hər hadisəyə hazırdırlar. Ürək dayanması varsa, ürəyin qapalı masajını aparır. Ağız-ağıza, ağız-buruna süni tənəffüs ağız-yarın, süni ventilyasiyası. Ondan sonra xəstədə əgər qıc olmalar varsa, xəstəyə bizdə olan dərmanlardan sibazondur, oksibutrat natriyidir, bu dərmanlardan istifadə edirik. Mütəxəssislər çimərlik üçün səhər saat 9-dan axşam 8-ə qədər vaxtın daha təhlükəsiz olduğunu deyirlər. Küləkli havalarda çimərliyə getməyiniz məsləhət görülmür. Xüsusən uşaqların yanından uzaqlaşmaq olmaz. Bu tip təlimatlara hamımız əməl etsək, daim gözləri uzaqlara dikilmiş və insan həyatına görə əllərindən gələn edən bu insanların da işi nisbətən yüngülləşmiş olar.